Azərbaycanımızın müqəddəs and yeri, Şəhidlər Xiyabanı, vətənimizin azadlığı, torpaqlarımızın bütövlüyü uğrunda mübarizədə həyatlarını qurban vermiş, doğma yurdumuz üçün şirin canlarından keçmiş qəhrəman oğullarımız burada əbədiyyətə qovuşur. Qarabağ uğrunda başlanan müharibədə həlak olan izlərimizi avuşuna alan bu xiyaban xalqımızın həm kədəri, həm də fəxridir. Bir gün belə adamsız qalmayan, qoynundakı məzarların üstündən al qərənfillər əski olmayan bu xiyabanda son 2 ildə yüzlərlə igidimiz dəfn olunur. Oğulların qəbirlərinin üstünün ümumiyyətlə götürülməməsi, başdaşlarının qoyulmaması, onların ailələrinin, doğmalarının sınıq qəbirlərini, yaralı sinələrini daim göynədir, dərd qəmlərini daha da artırır. Bugünə də özlərinin deyiklərinə görə getmədikləri ünvan, deymədikləri qapı qalmayıb. Kimdənsə acı söz, kimdənsə bol dövlətlər işlidirlər. Bütün cəhdləri, yalvarışları, tələbləri nəsəsiz qalıb. Son ümidlərini xalqımızın şeyxa, qeyrətli oğul, döyüşçü, sərkərdə kimi tanıdığı baş nazir Surət Hüseynova bağlayan şəhid anaları öz nümayəndələrinə avqustun 26-sında Nazirlər Kabinetinə göndəriblər. Baş nazir Surət Hüseynov şəhid analarının mehribanlıqla qarşılayıb, dərs əllərini diqqətlə eşidib, güzəl anları ilə, problemləri ilə doğma oğul kimi yaxından maraqlanıb. Çalışın, bizə kömək edin. Biz hər şeyi qurban vermişik, deyirik ki, tələbə olsun, ermənilər tutaraq, ağır vəziyyətə də dözürük, hamısına da ev demirik, eşik demirik, bir dənə balalarımızın üzrəni istəyirmək edirik. Bir tərəfdən istəyirsin ki, ümit bağlayır ki, bir aydan sonra bizim balalarımızın üzrəni istəyirmək. Nə qədər qar təmizdir, nə qədər su yığaq, nə qədər ağaç qıraq gəlirək ki, biz balalarımızın üzrəni boz torpağı görməmək üçün oğranı şanlan döşək ki, görməyəsiniz. Bu dövlətin dərdi çoxdur, hələ bir tərəfə çəkdiyi üçün bu imkanı yoxsa bizə deyilməzdir. Bacardığımız qədər çoxlarımızın üzrəni istəyirmək. Nə məsləhət edirsiniz? Başqa bizim çarəmiz yoxdur, əlacımız yoxdur. Sizi tutur, sizi özünüzə bir qibləgət kimi tutur, sizi yumsunuz da gəlmişsiniz. Mən hər şeyi olmaya bağışlayarım. Ozaq, şəhidən olan, ümumiyyətcə əlillərimizin bu əzəbini, zulumunu mən ona heç kimə bağışlamayacağım. Mənim birinci növbədə bura gəlməyimin əsas məqsədi olur ki, mən şəhid analarla, şəhid ailəsinin əlimdən gələn kömək edirəm. Təəssüf oldu ki, hələlik bu hükümətə elə bir səlahiyyətləri yoxdur ki, mən devlət köməkliyini mən görsədəm. Mən sizdən çox üzr istəyirəm. Ümumiyyətcə, rəhbər işçilərin adından da, onsuna ki, bir avasıda demək, bu məsələnə məhdub olmalıdırlar, məhdub olmalıdırlar. Siz bağışlayın ki, sizə qarşı bir hərəkətlər olur. Mən əlimdən gələn köməkliyə deyəcəm ki, tez bir müddətdə onların demək başlaşları qoyulsun. Bəlkə olmasa siz də bir anda bir özünüzə bir təsəllüq alasınız. Mən bir demək, məsələnlə əlaqədər, ikinci üzrə mənim babinim, əlifərimiz olduğu dəvət edin ki, elçin məlumlə demək, nadisiniz, elçin əfəndiyəmək. Bakı şəhər icra hakimiyyətinin babini bir alasıdır demək, bu işlərlə məşğul olandır, bu işlərə demək, daha bir daxilə demək. Məsul şəxsi, onu da bir mənumla dəvət edin ki, biz sizin yanınızda bir onda bilməyə görəndə çətinlikləri var, çətinliklərimiz bilməri müvafiq demək əlaqədər nazirliklərə taşıyıb, dediyim, mən özüm öz ciddi nəzarətini götürəcəm. Siz nərat olmayın. Nərat olmayın. Siz bu xalq üçün, bu vətən üçün öz oğullarımızı qurban verirsiniz. Gərək bu xalq rəhbərlik başda olmaqla bütün xalqın hamısı, bütün təbəqələri sizi gərək əllərinin içində saxlayın. Yox, eləmiyiz. Söhbət olmaq ki, mən sizə açığını deyim ki, onlar hamısının budurdudur. Özə elə məhzələr eləyəcəklər. İcra hakimiyyətinin başlığını almışsınızdır. Əhmədlədən gəlirəm, üzülürəm, baxdı etə, baxdı etəndə, çətin olur da gəlirəm, mən bir qabrımlıqdan, 8 növləri bir adı pis işləyir. Xarş elədim ondan ki, yüzü bir dəramaşlıq ki, eləmək olmaz ki, cümə akşamlar, ancaq cümə akşamlar işlətsin.
Haqqəbətdən xiyabana, xiyabətdən Pakistan edir, xiyabandan Pakistan edirlər. Onlar elə eləmək, mənə dedik ki, mən sizə söz verirəm. Dedim, nə var? Dedi, sabah. Sabahdan artıq işləyəcək. O sözü çatdırırım, çatdırırım. Onu eşidirlər mən deyəndə. Ama niye söz verir, yerine yetirir? Vermiyor, bildiğim için de mahsus da yoktur. Eriye bilmeliyiz. Bakın niye söz verirler yerine? Bakın başka şey bitsen, o kadar bizim verduamız var. Biz yerlerken de bir oğlunlar iki bin çamam. Öldük ya, bir dönümde yetişimde. İstiyorlar ya, ama işte sen öyle. Ben de ulaşım oraya ki, bakın böyle bir kadar etsiz, bizim de okulu getirdiler. İnanmayın bir ulaşım almak istemedi. Ya da aharım veririm, kimin evladı çoktur onlara. Ne oldu bu şahı, oğlunuz ya, evlendirmemiş. Kimin ailesi büyük dolara verir? Mənim ihtiyacım yoktur. Bizim düşünürlük dolanırız. Biz istemiyoruz, ehliyete. Ancak iki onlar bir şey verir. Bizler bizim gözümüzü görürüz. Bir de şerayet yaratmak. Ne olur şerayet yaratmak? Biz de demiriz ki, ellerimizde bizim kendi şerayet içine zarar veremeyiz. Biz inşallahımızı anlamı sahip edemeyiz. Zaten bak bizim aile. Biz istemiyoruz inşallahımız. Şerayet yorulur, evi yok. Neden yorulur? Biz de yorulur, kadınımızı sahip edemeyiz. Biz isteriz. Simbolca bilikimleri, dertleri ama mezbur olmuş. Ben ki bizim babalarımıza böyle münasibet beklerim. Hiç olmasa gerekli kapıyı diyor, gerekli de ne cevap verirler. Siz de mezbur etmez. Size ancak size inanırız. Ancak size, hatta hükümete ancak size. Biz bilirik ki nece işliyor, biz sabahta adamlarız. Her şeye göre size biz inanırız. İnanırız ki siz bizim bu karşımıza bakacaksınız. Bu hakkında. Az bir müddətdə mən bunu sizə söz verəcəm. Mən bunu özümə boş bilirəm. Mən onların sərkərdəsi olmayacam, komandanı olmayacam. Ona görə də anam, birinci növbədə mən həmişə də demişəm, əlimdir, şəhid ailəsidir, bunlar mənimdir. Bunların qayğısına mən qalmalıyam. Çünki bunlara mən müdafiə eləməsəm, ola bilsin ki, bunlar da yaddan çıxacaq. Ya büyükü gündə biz şəhidlərimizi, əlimlərimizi yaddan çıxardırsa, onusu vətənpərvərlikdə söhbət eləyə bilərlər. Kimlərsə bunu danışa bilməz. Ona görə birinci növbədə biz sizin qayğınıza qalmalıyıq. Sizə nə lazımdır əlimizdən gələn köməkləri eləməliyik. Mən həmişə də demişəm, yağın qazetlərdə oxuyursunuz, bilirsiniz ki, mən həmişə demişəm, bütün rəhbərlərim borcudur. Çünki onların burada firavan yaşamaqlarının səbəbləri bizim o şəhidlərimiz olur. Bizim o əlimlərimiz olublar ki, büyük gündə bunlar burada kefdə, İlk işlətdə yaşayırlar. Mən də döyüş bölgəsində olmuşam, vuruşlarda olmuşam. İndi o sağ qalanların da borcudur ki, bir iki gündə sizə doğrudan da yüksək səviyyədə xidmət görsək, sizin qaydınıza qalsaq, sizin nə çətinlikləriniz var, mən sizə söz verirəm ki, şəxsən bunu mənim özüm məşğul olacaq. Özüm nəzarətimə götürəcəm. Heç olmazsa, o işaqlardan bütün qalanını görəm. Qoyurlar sinə daşı yox, birinin sinə daşı var, baş daşı yox. Yoldaş Əliyevdə gələndə ancaq 20 yanvar o tərəfdən gedirdi, çünki o tərəfdə əsgərlikləridir, qonaqları da o tərəfə aparırlar. O da göyü də onlara qoyurlar. Deməli, əsas şəhidlərə biz evə qabalıyıq, ancaq 20 yanvar şəhidlərdir, bizim şəhidlərdir, şəhiddir. Onlara güldür, həmişə onların gülündən doğur, həmişə qonaqlar da onu gəlib oradan gedirlər. Niyə? Ağzıqlar şəhid öyrlər, çünki bura təhlükəsizdir. Buraya qonaqlara para bilməzsən, ona görə. Xiyabanda da gül, başqa yerdə olan güllərdən bahadır. Bilmirəm bu işlərə kim baxır. İndi biz deyəcəksiniz ki, mən belə yüngül belə söhbət edirəm. Xiyabanda gül 70 qəpiyədir. Bazarda 75 manatdadır. Başqa yerlərdə gül 50 manatdadır. Necə ilə xiyabanın bilgəsi yoxdur ki, gül satana desin ki, əziz danışın. Baxın da ki, bu anaların bunu yoxdur. Valla qar elanı deyir ki, 3 həftədə gəlmirəm, valla bunu yoxdur gül almağa.
Bir şair atası oğluna verir, gül ablama gelsinlerine öyle verir. Dedim Allah'ım sorun yoktu, ona göre gelmem. Benim görüm de sokarsam, hiç soruyor gül ablama. Böyle olmaz abi. Orada Yüzeli kıyabanı gül olmalı bir iki de bir üç de bir ucuz başka yerden. Öyle olmalı ne de hesap edelim. Вот первый Шиховский батальон. Он пошел первым добровольцем в Шиховский батальон. Единственный сын у меня был. После смерти сына, так как моя квартира была непригодная для проживания, полуподвала я шевелю. Мне дали комнату Тарантьяну, и полком дал квартиру. Через 15 дней эту квартиру у меня отняли. И вот уже 2 года меня со мной судят. Сильно оторваться нажила рядом здесь. В общем, он дал Адаму вас. Вот тогда же все знает. Я приходила, много раз приходила, много раз на вас на ваше имя заявляла. Телеграмму давала на ваше имя. Просто не доходили, видимо, до вас. 2 года надо мной издеваются, понимаете? Причем говорят, что я спекулирую смертью своего сына. Мадрин, да вместе забили. Как меня унижают, вы не можете писать. Я 40 лет работаю педагогом. Я совершенно образование. Работаю 40 лет педагогом, 42 года. Единственный сын у меня был. Он первый один из добровольцев пошел воевать. Первый Шиховский батальон. Фердоуси Мамедов, это был первый, с кем они пошли. Вот это после Фердоуси Мамедов, слушай, они в 91-м году. И вот мне все, что угодно, куда они идут, всякие, только гадости говорят. Вот сначала надеются, чай давят, чем голят. Сейчас мне принесли о том, что я должна в течение 10 дней выйти оттуда. Значит, попасть, пойти в полуподвал. С крысами вместе. Там я потеряла невесту. На невестку прыгнула крыса, извините меня, еще раз, невестка была в положении, и она умерла и ребенок умер. Вот в этой квартире она испугалась, испуга. Через 3 года я сына потеряла, единственного сына потеряла. Теперь меня выгоняют опять в подвал, потому что этой женщине, она, да, он там умывал, Семивар Пильмер, ей 42 метра на двоих, дочки имеет, а я должна идти в подвал, 12-метровый полуподвал, и обратно с крысами жить. Это несправедливость. Может, 2 года. Эльмир Хам знает, я каждый день хожу на хайвал, потому что мне некому сказать это слово. Я иду к сыну, с сыном разговариваю, что ну ты что сделал? Когда я сказал ему, хватит, Эльдар, 2 раза они горели в танке. Последний раз он пришел за 4 дня, здесь сделал документы, за 4 дня. В военкомате мне, когда я пришла, они говорят, мы же его недавно видели. Они говорят, ему сказали, хватит, Эльдар, останься в военкомате, вот уже почти год воевал, останься, нет, говорит. Ты говори, а крысы, говорит, это целовые, говорит, там ребята, говорит, наши погибают. Говорит, что, говорит, как можно это сделать? Вот так вот. Мама говорит, ты потом сама меня будешь презирать, я тебя презираю, я не пойду. А теперь меня презирают, теперь меня люди вот так вот спинают оттуда сюда, оттуда сюда. Куда не ходила, я только вам верю, больше никому я не верю. Toyu elə, sənə deyən yoxdur eləmiş. Evində elə, nə xeyabana gəlirsən?
Bu nə ailədir? Yəni gəlir ki, mən ailəmin, biz ailəmizin bir övrəsini bu müqəddəs yerin ziyarəti ilə başlayırıq. Bunun mənası, yəni mənzu bundan ibarət. Şəhsən, mən istəyirəm, mən bizim ora getməyəm, qardaşım gəlməsinə getməyəm, qoyunda. Burada getməyəm, məsələn, qoyardım ki, o biraz zəlavi görməsin. Məsələn, mən elə bir gün qabaq, mən bu qarşıda gəlməyəm, anaların çox sık fikirləşik yaşıdır. Onunla baxalım. Bunun üçün biraz sual aldım, dedim. Yox, sual aldım. Şəhid adamlarının nümayəndələri ilə görüşdən dərhal sonra baş nazir Sürət Hüseynov, şəhidlər xiyabanında zərbi işlər görmək, qəbirlərin üstünü götürmək, baş daşları qoymaq üçün Respublika Vahid Vahidli Tafondunun vəsait ayrılmasına sərəncam vermək barədə Respublika Prezidentinə təqdimatla müraciət etmişdir. Baş nazirin təqdimatına əsasən Respublika Prezidentinin 1994-cü il 26 avqust tarixli sərəncam ilə Vahid Vahidli Tafondunun Bakı şəhər icra hakimiyyətinə 477.750 Amerika dolları məbləğində vəsait ayrılmışdır. Şəhidlər xiyabanında aparılacaq abadlıq işlərini şəhər icra hakimiyyətinin təklifi ilə Kvant İstehsalat Kommersiya Müəssisəsi müqavilə əsasında özlərinə götürmüşdür. Bugün Azərbaycanın demək olar bütün şəhər və rayonlarında vətən torpağı uğrunda canlarını fəda etmiş oğullarımızın dəfn olunduğu belə müqəddəs xiyabanlar var. Ermənistan-Azərbaycan münaqişəsi başlanandan biz saysız hesabsız qurbanlar vermişik. 200 mindən çox azərbaycanlı zorla Ermənistandakı öz ata-baba yurdlarından qovulub. Dağlı Qarabağın şəhər və kəndlərindəki qardaş və bacılarımız isti yuvasından didərgin salınıb. Öz vətənində qaçqından didərginə çevrilib. Azərbaycanın ən gözəl düşəsi Dağlı Qarabağ ermənilərin tam tapdağında qalıb. Üstəlik neçə-neçə rayonumuz, şəhər və kəndlərimiz, qəsəbələrimiz işğal olunub. Bugün ermənilər özlərini qalib tərəf sayaraq, Laçın və Şuşanı da daxil etməklə Dağlı Qarabağın muxtar respublika statusu verilməsinə nail olmağa çalışırlar. Azərbaycan xalqı buna heç cür razı ola bilməz. Çünki Dağlı Qarabağın muxtar respublika statusu verildiyi təqdirdə onun Azərbaycanın tərkibindən ayrılması üçün real zəmin yaranmış olar. Başnazir Sürət Hüseynovun qəti mövqeyi belədir.
Ermənistan azərbaycanlıları öz doğma əcdadlarının torpaqlarına qaytarılmasını təmin etməyincə, Dağlı Qarabağın muxtar vilayət statusu məsələsinə baxıla bilməz. Əks halda biz işğal altındakı torpaqlarımızın azad edilməsi uğrunda lazım gəlsə 50 ildə mübarizə aparmağa hazırıq. Azərbaycan xalqına heç bir şeyi zorla qəbul etdirmək olmaz. Baş nazirin dediyi kimi bu onun döyüşçülərin və bütün Azərbaycan xalqının əksər çoxluğunun mövqeyidir. Baş nazir demişdir, Qarabağı və bütün zəbt edilmiş əraziləri azad etmək üçün Azərbaycan xalqının kifayət qədər gücü də çatar, qeyrəti də. Biz işğal olunmuş bütün torpaqlarımızı erməni tatlarından qutarmalıyıq. Onda şəhid oğullarımızın ruhu şad olar, əks halda gələcək nəsillər bunu bizə heç cür bağışlamaz. Biz tarix və gələcək nəsil qarşısında məsuliyyətimizi dərk etməli və sevinməliyik ki, indiki tarixi məsuliyyət bizim üzərimizə düşür, uşaqlarımızın yox. İndiki nəsil ağıllı, qorxmaz olmalı, qələbəni təmin etməli, Azərbaycan sərhədinin müxtövlüyünün ali olmalıdır. Sürət Hüseynov demişdir, Azərbaycan xalqı taliyyə tərəfindən imtihana çəkildiyi bir dövrdə qorxmazlıq və ağıl nümayiş etdirərək elə hərəkət etməlidir ki, xalqımıza layiq olmayan qorxaqlıq xüsusiyyətləri onun tarixinə yazılmasın. Və mən belə hesab edirəm ki, Allah və gələcək nəsil qarşısında borcumuzu unutmayacaq. Bu imtihandan